abunə olun. Bugün Xətai rayon məhkəməsində milli qəhrəman Mübariz İbrahimovu tənqid edən psixoloq Nərmin Şahmarzadə barəsində xüsusi ittiham qaydasında verilən şikayət üzrə məhkəmə iclası keçirilib. Bu barədə Oxuaza vəkil Ramil Rüstəmov məlumat verib. O bildirib ki, Nərmin Şahmarzadə prosesə gəlmədiyi üçün məhkəmə oktyabrın 21-dək təxirə salınıb. Mən onun məcburi gətirilməsi barədə vəsatət verdim. Əgər növbəti dəfədə məhkəməyə gəlməsə, o zaman polislə məcburi şəkildə gətiriləcək. Vəkil deyib ki, Nərmin Şahmarzadə barəsində təyin edilən lingvistik ekspertizanın rəyi də məlum olub. Orada qeyd edilir ki, Nərminin statusunda təhqir və böhtan var, yəni ekspertizada bizim şikayətimizi təsdiqləyib.